Luganskda separatçılar yaşı 55-dən çox olan şəxslərin də orduya cəlbinə şərait yaradıblar. Axar az xəbər verir ki, bu barədə qondarma Lugansk Xalq Respublikasının başçısı kimi özünü təqdim edən Leonid Pasechnik əmr imzalayıb. Əmrdə əsasən yaşı 55-dən çox olan kişilərin hərbi xidmətə könüllü olaraq çağırılması rəsmiləşir. Qeyd edək ki, 18 fevraldan Lugansk Xalq Respublikası və Donetsk Xalq Respublikası adlı Qondarma qurumlarda səfərbərlik elan edilib və 18-55 yaşlı kişilərin orduya dəzəlbi başlayıb. Ukrayna mediyası Donbasda separatçıların yaşlı kişiləri orduya zorla apardığı haqqında məlumat yayıb.